Bəzi seçki dairələrinin məntəqələrin hüdudlarında dəyişiklik etməyə əsaslar yaranıb. Bunu Mərkəzi Seçki Komissiyası sədrinin müavini Rövzət Qasımov bugün keçirilən iclasda dedi. Onun sözlərinə görə həyata keçirilən monitorinqlər zamanı 24 seçki dairəsi üzrə 50-dən çox məntəqədə müvafiq tədbirlərin görülməsinə ehtiyac yarandığı aydınlaşıb. Bu dairələrdə yerli və digər şəraitlər nəzərə alınmaqla seçicilər üçün maksimum şərait yaradılmasına qərar verilib. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov isə bildirdi ki, seçici siyahılarının dəqiqləşməsi ilə bağlı yekunlaşmalıdır. MSK seçici siyahlarının dəqiqləşdirilməsini mütəmadi aparsa da seçkiyə 25 gün qalmışa qədər başa çatdırılmalıdır. Ciddi şəkildə vurğulayırıq ki, onsuz da bizdə seçicinin səs vermək hüququnun reallaşdırılması məsələsi mütləq şəkildə qoyulubdur. Yəni heç bir səbəb ola bilməz ki, ona məntəqədə səs vermək üçün məhdudiyyət yaransın. Yəni hansısa kimsə obyektiv və subyektiv səbəbdən kimin sadə siyahıya düşməyibsə də hətta belə, o səs vermə günü yaşadığı son 6 ayda yaşadığı demək ərazi üzrə gedib məntəqədə müraciət edir və bizim də bütün məntəqələrə göstərişimiz odur ki, onları demək burada əlavə o siyahıya salıb onların demək səs vermək üçün şərait yaradılmalıdır. Bunu yenə də demək indi artıq o dairələrə yönəldə diqqətlərinə çatdırmalısınız ki, o məsələ bununla bağlı problem olmasın. Biz onu həmişə fəxrlə vurğulayırıq ki, bununla bağlı bizə heç bir müraciət, yəni neqativ şikayət daxil olmayıbdır. MSK sədri vurğuladı ki, Mərkəzi Seçki Komissiyası növbədən kənar parlament seçkilərini izləmək üçün 30-a yaxın təşkilata dəvət göndərəcək. Həmçinin Məzahir Pənahov web kameraların quraşdırılması məsələsinə də toxundu. Bir də demək hesab edirəm ki, biz o web kameralarla bağlı da məsələlərə artıq başlamaq lazımdır. Bizim oraya nümayəndəmizi də göndərərsiniz və bir-bir onların hamısı gedib indidən məsələn, hamısı bir yoxlanmalıdır ki, o nə cür işləyir. İndi bizim bu ötən seçkilərdə web kameraların işləməsinlə bağlı prezident seçkisində heç bir problemimiz olmadı. Mən də onlara minnətdarlığımı bildirdim. Elə həmişə deyirəm ki, bu qrup yaxşı işləyir, çox əhəmiyyətli. Amma indi ola bilər bəzi yerdə bu xəttlərin çəkilməsi, o xəttlərin yoxlanması da zərurət olansın, çünki birdən sıradan çıxmış olur. MSK sədrinin sözlərinə görə işğaldan azad edilmiş ərazilərdəki və Naxçıvandakı seçki məntəqələri xüsusi diqqətdə saxlanılmalıdır. Eyni zamanda Mərkəzi Seçki Komissiyası tərəfindən 3 siyasi partiyanın Respublikaçı, Alternativ Real, Ağ Partiya və Vətəndaş Həmrəyliyi partiyalarının növbədən kənar parlament seçkilərində səlahiyyətli nümayəndələri qeydə alınıb. Qərar səsə qoyularaq qəbul edilib.